Mən yada düşürüm, mən unudulmaq istəmirəm. Müraciət edirdim yüzlərlə, Mehriban xanıma müraciət edirdim yüzlərlə məktublar, saytlara qədər. 2014-2019-cu ildə bir qrup böyük sənətkar. Kanalımıza müraciət edən əməkdar artist Süleyman Zeynalov illərini incə sənətə qurban verib. Lakin bu illər ərzində o əməyinin qarşılığını almayıb. Zeynalov bildirir ki, 10 ildiki əməkdar artistdir. Əməkdar artist adı aldıqdan 5 il sonra xalq artisti adı verilməli olsa da, hələ də o bu adı almayıb. Xatırladaq ki, Süleyman Zeynalov 1976-cı ildə Dövlət İncəsənət Universitetinin və Bakı Asəf Zeynallı adına Musiqi Kollecinin vokal şöbəsini bitirib. 1978-ci ildən Dövlət Qastrol Konsert Birliyinin 20 ildən artıq solist olub. Eyni zamanda əməkdar incəsənət xadimi Gülarə Əliyevanın rəhbərliyi etdiyi Dan Uluzu ansamblının, xalq artisti Nərman Əzimovun rəhbərliyi etdiyi Səyid Rüstəmov adına Xalq Çalğı Alətləri Orkestrinin, Dövlət Televiziyasının nəzdində əməkdar incəsənət xadimi Əfsər Cavanşirova rəhbərliyi etdiyi Bənövşə Uşaq Korunun solisti olub. Fəryad filmində erməni əsilli məşhur fransız müğənnisi Şarl Aznal rolunu canlandırıb. Əməkdar artist kanalımız vasitəsilə 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edərək onun mənzillə təmin olunmasını və gördüyü işlər qarşılığında ona prezident təqaüdü və xalq artisti adı verilməsini xahiş edir. Mən Süleyman Zeynalov 1952-ci ildə Müəllim ailəsində anadan olmuşam. Mənim rəhməti atam və anam hər ikisi 50 ilə yaxın riyazət müəllimi olmuşlar, hər ikisi əməkdar müəllimi olmuşlar. Partizan nəslindənəm. Sovet İttifaqı qəhrəmanı Partizan Mehdi Hüseynzadə mənim atamın doğma bibisi oğludur. 1974-cü ildən Azərbaycan səhnəsindəyim. Məktəb illərində mənim sənətə olan həvəsim 3-cü sınıfdan 11-ci sinifə qədər məni Dövlət Televiziyasının Əməkdən İnstitut xadimi Əfsər Cavanşirov rəhbərliyi etdiyi Bənövşə Uşaq xoruna solist gətirdi, çıxartdı. Və mən bu xorda müxtələşdim. O vaxtı mən o xorun solisti olanda, o vaxtı Amaliyyə xanım var idi, orada solist Firuzə İbadova, Akif İslamzadə. Ondan sonra mən məktəbi bitirəndən sonra 161 nömrəli məktəbi, mən daxil oldum İncəsənət Universitetinə. Və bir il sonra Asəf Zeynalov adına Bakı Kollecinin vokal şöbəsinə daxil oldum və 1969-70-ci illərdə həm İncəsənət Universitetini, həm də Asəf Zeynalov adına Bakı Kollecinin vokal şöbəsini bitirdim ki, diplom aldım. Mənim oxuduğum məktəbdə ünlü sənətkarlar yetişdirib. Ester Xalqası Zeynəb Xanlarovanı, Nisa Qasımovanı, Ruhangiz Allahvercivanı, Zülfiyə Xanbabayovanı, Hüseyin Ağa Hadiyevi, Dayanət Nəzarovı və axırda mən orada yetişmişəm. Mən 1977-ci ildən Azərbaycan Dövlət Qastrol Konsert Birliyinin solisti olmuşam. Yəni, işlədiyim bu birlikdə Azərbaycanın karfey müğənniləri işləyirdi. Mən həmin müğənnilərlə Resul Qan Xalq Artisti Sarı xanım Qədimov ilə, Şövkət xanım Ələkbarov ilə, Əbülfəz Əliyev ilə, Yağub Məmmədov ilə, Natıvan Şeyxov ilə, Tükəzban İsmailov ilə, İslam Rızayev ilə, Əlbaba Məmmədov, Allah canı sağ olasın, Arif Babayev, Allah canı sağ olasın, Yalçın Rızadə, Məmməd Bağır Bağırzadə, Flora Kərimov ilə, İlhamə Quliyevinə, mən bu sənətkarlarla işləmişəm uzun müddət bir səhnədə, həmişə də dövlət tədbirlərində, bayram konsertlərində, xeyriyyə konsertlərində, ən çox mən cəbhə bölgələrində olmuşam, 92-ci ildə cəbhə bölgələrində. Mənim bir gün vaxtım olmayıb, hər ay mən qastro səfərlərində olmuşam, aylarla, günlərlə, yağışda, boranda, qarda, küləkdə, şəraitsiz mehmanxanalarda qalmışam, şəraitsiz klublarda, zəhmətkeşlər qarşısında, həmişə onların yanında olmuşam. 300, 500, 800 kilometrlə nasız avtobuslarla daşlı kəsəkli mən yollar getmişəm. Yaradılan Qarabağ zonası üzrə məhsul bayramlarında olmuşam, Naxçıvan zonası üzrə təşviqat qatarlarında olmuşam və bu tədbirlərdə məni rəhmətli xalq artisti Həbib Bayramın rəhbəri etdiyi Əhməd Bakıxanov adına ansambl müşahidə edirdi. Mən gəncliyimi, sağlamlığımı, ailəmi sənətə qurban vermişəm. Mən öz həyat yoldaşımı cavan itirmişəm, beynində xərçəng xəstəliyi. İki evladımı ali savad vermişəm, tək başına böyütmüşəm, vətənə layiq vətəndaş kimi böyütmüşəm. Oxuduğum vətən haqqında mahnılardan da görünür ki, mən dövlətimi, vətənimi, xalqımı həmişə sadiq olan bir vətəndaşam. Bugün mənə
Ne təsir edir? Mən düz 2016 ildir ki, əməkdar artistim. 2006-cı ildə prezident mənim sənətimi qiymətləndirib. Amma 5 ildən sonra əməkdar artist xalq qarşısına layiq görünməlidir. Mənə bugün təsir edir. Yerindən duran, dünən səhnəyə gələn, bir dənə mahnı oxuyur, iki dənə mahnı oxuyur, əməkdar artist alır. Axı mənim bəs xidmətlərim, mənim bəs o əziyyətli günlərim, gecələrim, onlar nə olacaq? Dövlət Konsert Birliyinin salisti olmaqla bərabər əməkdar incisənət xadimi Gülarə xanım Aliyevanın rəhbərliyi etdiyi Dövlət Televiziyasının əsl danılıcı ansambla salisti olmuşam. Əsl danılıcı, indiki danılıcı yox. Səid Rüstəmov adına xalq çağırıcıları orkestri, rəhbəri, baş dirijor xalq qarşısı Nəriman Əzimov, Dövlət Televiziyasının orkestri, onların salisti olmuşam. Və bu adların çəkdiyim bu kollektivlərlə mən mahnılar yazmışam. 50-yə yaxın səsimlə yazılan mahnılar Dövlət Televiziyasının qızıl fonunda fonotekasında saxlanılır. Dövlət Televiziyasının yetirməsiyəm. Dövlət Televiziyasının 31 dekabr yeni nişənliyi, səhər görüşləri, bayram konseri, sambalı verişlərini hamısında mən olmuşam. Və səhər görüşlərində o vaxtı redaktor, əməkdar, jurnalist Qulu Məhərrəmov idi. Elə müğənni var, illərlə o səhər görüşlərində çıxmır. Amma mən hər ayda bir dəfə səhər görüşlərində çıxış eləmişəm. Burada hamısı məndə şəkillər, dəlillər var, hamısı. Mənim əmək kitabçamda qeyd olunub. Mən 1990-cı ildə dünya şöhrətli xalq artisti bəstəkar Tofiq Quliyev mənim ifaçı sənətimə yüksək qiymət verərək orada qeyd etmişdir ki, mən Süleyman Zeynalov, dünya şöhrətli xalq artisti Şövkət xanım Ələkbərov və Gülağa Məmmədov məktəbinin layiqli davamçısıyam. Bunlar hamısı məndə burada qeyd olunub. Duşevnus adlı məqalədə, yəni ürəkdən gələn səs. Və orada bir də qeyd olunur ki, Süleyman Zeynalov bu deməkdir ki, Azərbaycan mədəniyyəti həmişə daim inkişafdadır. Azərbaycanın vətəndaşıyam. Mən də xalqın bir nümayəndəsiyəm. Mənim niyə görə haqq səsim prezidentə Mehriban xanıma çatmasın? Prezidentə müraciət edirdim yüzlərlə, Mehriban xanıma müraciət edirdim yüzlərlə məktublar, saytlərə qədər. Mənim haqqımda məni dəstəkləyən 2014-2019-cu ildə bir qrup böyük sənətkarlar, Əlbaba Məmmədov, xalq artisti, Rasim Balayev, Xuraman Qasimova, Ramiz Quliyev, Aftandil İsrafilov, Arif Babayev. Bunlar hamısı humanitar şöbədə yatır. Hamısı. Sonra Qənirə xanım Paşayeva, əvvəl Rafael Hüseynov idi, Mədəniyyət Komitəsi sədri. O məni dəstəkləmişdi dəfələrlə, Mədəniyyət Nazirindən keçmiş Əlfəz Qarayevin adına ki, məni dəstəkləsinlər, məni kömək eləsinlər, mən istədiklərimi nail olum. Və sonra isə Qənirə xanım Paşayeva, həm köhnə nazirin vaxtında Əlfəz Qarayevin adına, həm də bu günləri Anar müəllimin vaxtında ona müraciət eləmişdir. Mən bu günləri 70 yaşın içindeyim. Bu balaca yaş deyil. Mən bu günləri xalq qarşısı, prezident təqdiri və mənzil gözləyirəm öz dövlətimdən. Mən bu günləri çox əziyyət çəkirəm. Çox əziyyət çəkirəm. Yarından çox mən ömrümü yaşamışam. Həmişə də düz yaşamışam. Haqqa qiymət verərək yaşamışam. Suyu filib içmişəm. Yəni mən heç kimə paxıllıq eləməmişəm. Heç kimə. Amma mənim sənət paxlayan bəli. Çünki mənə təsir eləyir. Təsir ki, mən tam qiymətimi almamışam mən. Mən hələ də gözləyirəm. Mən 16 ildir oturub gözləyirəm. Amma məndən sonra sənətə gələn, xidmətləri olmayan sənətçilər humanitar şöbə tərəfindən təqdimat gedir prezidentə. Amma mən hələ də gözləyirəm. Mən layiq ola gözləyirəm. Əbülfəz Qarayev 2019-cu martın 28-də hansı əmrlə məni təqdim veribsə prezidentə, hansı əmrlə də prezident aparatına qəbul olunubsa, o məndə var. O məndə əzbər bilmirəm. Mənzil və prezident təqdimi bağlı. Həmin təqdimat humanitar şöbədə yatır. 2006-cı ildə mən əməkdar artisti alımdan sonra 2007-ci ildə prezidentə mənzillə bağlı özüm müraciət etdim. Həmin müraciətin cavabı humanitar şöbədə xüsusi qovluğa yerləşdirildi ki, götürülsün növbəyə. 2007-ci ildən 2019-cu dekabr 13-də son dəfə mən humanitar şöbədə mənzillə prezident təqdirdə bağlı 72 dəfə qəbuldə olmuşam. Əvvəl Fatma xanım Abdulazadə idi, humanitar şöbə müdürü, sonrasa Fərəx xanım Əliyevə gəldi. Fərəx xanım Əliyeva Mədəniyyət Nazirində İncisinə Şöbəsi müdürü işi. Mənə çox gözəl tanıyır. Onun atası rəhmətə gəldi, mən getdim təzəpirdə başçılıq da verdim. Amma Fərəx xanım Əliyeva onun ürəyində bir analıq hissi olsun. Mən evladlarımı anasız böyütmüşəm. Bir analıq hissi olsun ki, bilsin ki, ki anasız evlad böyütmək nə qədər çətindir və bu nə deməkdir? Mehriban xanıma xahiş edirəm. Mənim
ki evladımı anasız bölmüşüm, onları nezara alsın, benim yaşımı nezara alsın, beni destekleyen milletvekillerine, Arif Paşayev'in imzasını, desteğini nezara alsın, Medeniyet Naziri Ebülfez Qarayev'in təqdimatını nezara alsın, vətəndaşlığımı nezara alsınlar ve haqqa benim kıymet versinler. Ben hakkımı istiyorum, ben başka iş istemiyorum. İstemişim, hakkımı istiyorum. Ben 259 manat təqaüd alırım. Özüm de 2014 yılında ben xəstəyəm, malicədəyəm. 259 manatı ben yeməyə veririm, dərmana veririm, həkimə veririm. Və bağ evində yaşayıram soyuqda, bu soyuqda. Bir dənə Allah bilir mənim dərdimi. Özüm de 2014 yılında ben namaz görürüm, her namaz gününde dua edirəm. Ben Allah'a ki, benim hak sesim prezidentə versin. Hak sesim bir vətəndaş kimi, xalqın bir nümayəndəsi kimi. Və mən xahiş edirəm. Mən yada düşürüm, mən unudulmaq istəmirəm. Mən onu unudulmuram, məni xalq qəşəng tanıyır. Amma mən qiymətimi istəyirəm, məni yada salasınız, məni qiymətləndirərsiniz. Edirmişsə ki, məni gör kimlər dəstəkləyib. Esteri xalq qarşısı, Arim Məlikov, o sağlığında. Vasif Adgözalov, Şəfqi Axundova. Burada məni dəstəkləyən rəhmətli sağlıqlarında Arim Məlikov, Vasif Adgözalov, Şəfqi Axundova və s. Burada Polad Bülbüloğlu nazir olanda Sara xanım Qədimova, xalq artisti, Tükəzban İsmailova, Mirza Babayev. Sonra burada prezidentin adına görünək qədər adam məni dəstəkləyib, 12 nəfər. Fərəx xanım mədəniyyətə xidmətləri olmuyor, məndən sonra sənətə gələn sənətçiləri çatdırır. Bu bir. Həmçində Mehriban xanımın da bir adadım 8 yapamışam, çatdırmırlar. Əgər mənim xidmətlərim olmasa, məni hörmətli keçmiş nazir, mədəniyyət nazir Əbfəz Qarayev mənim təqdimatımı verməz. Əgər verirsə, demək, mən layiqam. Əgər məni böyük sənətkarlar dəstəkləyirsə, hörmətli Arif müəllim dəstəkləyirsə, bu adlarını çəkdim, kimlər məni dəstəkləyib? Qənirxan Paşayev, Rafael Hüseynov, Azay Quliyev, Aytən Mustafazadə əvvəlki deputat. Əgər bunlar məni dəstəkləyib, məndən qorxmurlar ki, bir adam demir. Tofiq Quliyev, Dünya Şöhrətbəsə ki, mənim sənətimə qiymət verib. Bunlar məni dəstəkləyib, mən layiqam. Hörmətli Fərəx xanıma prezident Şöhrət Ordeni verib. Şöhrət Ordeni o dövlət məmurlarına verilir ki, o dövlət məmuru haqqa, ədalətə düzgün qiymət verir və ürəyində Allah qorxusu, Allah eşqi olur. Mən də Fərəx xanıma üzümü tutub deyirəm, Fərəx xanım, siz Şöhrət Ordeni dövlət məmurusunuz. Humanitar şöbənin müdürüsünüz və prezidentin humanitar siyasi məsələlər üzrə köməkçisiniz. Xahiş edirəm ki, haqqa qiymət ver düzgün və bu qədər adam məni dəstəkləyirsə, mən layiqəm, özə əməli başı layiqəm. Məni təqdimatımı prezidentə verir.